İranın, Farsların İmam Hüseynə olan sevgisinin arkasında yatan həqiqətləri bilirsiniz. Bax, Məhəmməd Peyğəmbər ərəb, İmam Hüseyn də ərəb, nəvəsi. Amma İranın kütləvi şəkildə keçirdiyi İmam Hüseynə əzadarlıq, tədbirlər, bunun arkasında yatan gizli məqamları bilirsiniz. Heyf mənim Azərbaycanlı qardaşlarımdan bu dövlətli, bu xalqın içində bu qədər ziyalılar, bu qədər zaman ərzində bu xalqı niyə maarifləndirməyiblər? Niyə bu xalqa bu şeyləri mən gəlib öyrətməliyəm, mən danışmalıyam, amma bizim ziyalılarımız din təbliğ eləməlidir? Niyə həqiqətləri bu xalq bilməməlidir? Niyə bu xalq, bax bizim cavan uşaqlar, qardaşlar, bu sinif yoldaşlarımız o tapa bilmirik, hərə bir yana dağılıb. Niyə bilməməlidir bu həqiqətləri? Nə üçün bilməməlidir? İndi baxın, İmam Hüseyin bəli, ərəbdir, Peyğəmbərin nəvəsidir. Amma Farslar, yəni İranın Farslığı və dəlicəsinə bir əzadarlıq keçirdir, İmam Hüseyini bu qədər sevir. Sizcə sevir də, bu səmimi sevgidirmi? İndi mən sizə bir fakt deyim. Deməli, Sasanilər dövləti haqqında eşitmişsiniz. Ərəb xilafəti qurulan vaxtı bizim bu coğrafiyada Farsların nəhəng bir Sasanilər adlı bir qüdrətli dövləti var idi. Və o dövlətin də dini zərdüşlü idi. Yəni bizim də həmçinin. Bu belə oldu. Ərəblərlə Sasanilərin arasında böyük bir müharibə oldu. 6-cı əsrdə baş verdi. Əsas döyüşlər 636-cı ildə Qadisiyyə döyüşü, 642-ci ildə Nəhavənd döyüşü. Bu müharibələrdən sonra İranın böyük hissəsi ərəblərin əlinə keçdi. 651-ci ildə son Sasani şahı 2-ci Yeziddəgirt öldürüldü və Sasanilər dövləti tam süqut etdi. İndi bax, tarixlərə baxın. 636-cı ildə Qadisiyyə döyüşü və 642-ci ildə Nəhavənd döyüşü və süqut. İmam Hüseyin isə 680-cı ildə, 30 il sonra İmam Hüseyin Kərbalada şəhid oldu. Burada deməli tarix ardıcıllığı belədir. 636, 642. Ərəblər Sasaniləri məğlub edir. 651-ci ildə Sasani imperiyası tamamilə dağıdılır. 680 İmam Hüseyin Kərbalada şəhid olur. Yəni İmam Hüseyin şəhid olanda artıq təxminən 30 il idi ki, Sasani imperiyası yer üzündən silinmişdi. Maraqlı bir detal. Tarixçilər yazır ki, bəzi rəvayətlərə görə İmam Hüseynin həyat yoldaşlarından biri son Sasani şahının qızı Şəhrəbanı olmuşdur. Amma bu məsələ tarixdə mübahisəlidir. Burada bir məqam. Bu müharibələrin ikisində, iki döyüşlərdə əsas məğlubiyyət Ömərin dövründə olub. Ömər İbn Xəttab 634-644 xəlifə olanda ərəb orduları Sasanilərlə böyük döyüş apardılar. Ən mühüm döyüşlər Qadisiyyə döyüşü, Sasani ordusu məğlub oldu. Nə var və burada döyüş 642-ci il buna Fatihlərin qapısı deyirlər. Çünki bundan sonra İranın yolu açıldı. Bu döyüşlərdə Sasani imperiyası taktiki olaraq dağıdıldı. Tam sonu Osmanın dövrü son Sasani şahı 3-cü Yeziddəgirt qaçaraq bir neçə il müqavimət göstərdi. 651-ci ildə öldürüldü. Bu hadisə isə Osman ibn Affan xəlifə olduğu dövrdə baş verdi. Qısa nəticə Ömərin dövrü Sasani imperiyası hərbi cəhətdən məğlub edildi. Osmanın dövrü imperiyanın son şahı da öldürüldü və dövlət tamamilə yer üzündən silindi. Yəni demək olar ki, Sasanilər Ömərin dövründə yıxıldı. Osmanlı dövründə isə tarixdən tam silindi. Bəli. 30 il sonra da İmam Hüseyin şəhid oldu. Və Farsların tarixində ən böyük zərbə, bəli, ən böyük zərbə Sasanilər adlı qüdrətli bir dövlət yer üzündən silindi. Və bugün Azərbaycanlıların gedib İrandan aldığı şəpiklərin altında Ömər və Osman yazılır. Qaloşların içində. Ömər və Osman adı qadağandır, İranda qoyulmur. İmam Hüseyin isə heç bir aidiyyatı yoxdur Farslara. Sadəcə qüdrətli dövlətləri süqut eləmiş, kölə olmuş, ərəblərə kölə olmuş Farslar bu qisası necə ala bilərdilər sizcə? Əllərinə düşən bir fürsətdə özlərini, təbii ki, bu ərəblərin öz arasında olan hadisələrdir. Mən də ona razıyam. İmam Hüseyin haqq uğruna döyüşürdü. Muaviyə. Amma bunun Farslara nə dəxli var idi? Bu nə idi? Bunlar bu qədər. Yəni bunlar həqiqətənmi İmam Hüseyinə onlar aşiq idilər? İmam Həsəni də şəhid eləmişdilər.
İmam Əlini də şəhid eləmişdilər. Sadəcə düşünülmüş bir fars oyunu İmam Hüseynin bax o şəhadəti böyük bir səs-küyə səbəb oldu və bunu əlində fürsət bilən farslar və salam gözəl bir oyun qurdular. Və bu günləri o oyunun qurbanları bizim qardaşlarımız. Deməli, Peyğəmbər ərəbdir, nəvəsi də ərəbdir. Bunun Allahın heç birinin Allaha aidiyyatı yoxdur. Din, Peyğəmbər heç dediyi də tamam başqa bir şeydi. Peyğəmbərin özünü də öldürdülər. Ərəblər bir oyun qurdular. Dalınca nəvələrini öldürdülər. Belə ən son nəvəsini də ölümündən farslar gözəl bir oyun qurdular. Bəli, bax o Hüseyin qışqırların arkasında bilirsiniz nə dayandı? Bugün bax o bir zaman yer üzündən silinmiş Sasanilər dövlətinin əvəzinə böyük bir İran quruldu və İslam'a da babbat udar qoydular və İslam'ı da parçaladılar, şiəliyi yaratdılar. Vəssalam, budur həqiqət, vəssalam, bax budur. Yəni atribut. Bunu anlamayan bizim qardaşlarımız da gedir, qoşulur ora. Halbuki ərəblər bizim babalarımızı bizi bu zor gücünə, qılınc gücünə bizə bu dini qəbul elətdiriblər. Farslar da ki, qardaşlarımızı əsarət altında saxlayıblar. Bunlar heç sonunda hər kəsi öz vicdanı ilə üz-üzə qoyub sizə bir sual verir. Bir işğal altında qalmış, 30 il torpaqları işğal altında qalmış bir xalq kimi, bu təcrübəni yaşamış bir xalq olaraq mən əminəm ki, hər kəs bu sualın üzərində düşünəcək və cavab verəcək. Sizcə 30 il qabaq bütün dövləti yer üzündən silinmiş, qüdrətli bir dövləti yer üzündən silinmiş, Sasanilər adlı bir dövləti yer üzündən silinmiş, oğlu, qızı, atası, anası şəhid olmuş, qanı qurumamış bir xalq, onu işğal edən bir xalqın rəhbərinin nəvəsinə hansısa həqiqət uğruna öz şəhidlərimizi, ölənlərimizi, itənlərimizi unudaraq bu cür canfəşanlıqla yas saxlayardıq. Hansı bir həqiqət uğruna saxlayardıq sizcə? Sual verirəm. Hansısa həqiqət uğruna Qaçaryanın nəvəsinə yas saxlayardıq biz. Lap elə din müharibə olsaydı. Hesab eləyək ki, Qaçaryan İslamı yayırdı, dini yayırdı, Allahın dini idi. Din uğruna, hansısa həqiqət uğruna 30 il qabaq hələ ahnaləsi, şəklin üstündən qarası açılmamış şəhidlərimizi unudub bizi işğal eləmiş bir dövlətin, xalqın rəhbərinin nəvəsini yas saxlayardıq sizcə. Hesab el ki, öz şəhidlərimizi, itirilən torpaqlarımız, itirilən şəhidlərimiz hamısını buraxırıq bir tərəfə və başlayırıq Qaçaryanın nəvəsinə sinə döyüb ağlamağa. Yəni müqayisə üçün deyirəm. Yəni hansı həqiqət uğruna, bax sual verirəm, hansı həqiqət uğruna, bax bu qədər şəhidlərimiz olub bizim, hansı həqiqət uğruna o şəhidləri bir kənara qoyub, bizi işğal eləmiş bir dövlətin, rəhbərinin, xalqı rəhbərinin nəvəsin üçün içinə döyüb, yas saxlayıb ağlayarıq. Əgər kimsə buna Allahın dininə iman gətirib, etiqad eləyib demək fikrinə düşsə, onu nəzərinə çatdırım ki, 1500 il keçməsinə baxmayaraq, hələ də heç insanlar iman gətirməyib. Əksəriyyəti iman gətirməyib. 30 ilə bir xalqın bir dinə iman gətirməsi isə bu absurd bir şeydir. Bəli. Qalanını isə siz özünüz fikirləşin.